Bugün təkcə Şərur şəhəri deyil, rayonun kəndləri də quruculuq tədbirləri sayəsində müasir görkəm alıb. Sakinlərin rahat və firavan yaşayışı təmin olunub. Elə kəndlər var ki, iki göz istəyir tamaşa etsin. Dövlətimizin siyasətinin özəyini şəhərlə kənd arasındakı fərqin aradan qaldırılması təşkil edir. Bunu bütün kütləvi informasiya vasitələri, mətbuat orqanları hər gün yazır. Ancaq Aralıq kəndində gördüklərimiz bu deyilənləri nəinki sübut etdi, hətta deyə bilərik ki, bu kənd kiçik şəhərcikdir. Dəyərli izləyicilərimiz, bugünkü çəkilişimizi rayonun maraqlı kəndlərindən olan Aralıqdan edəcəyik. Salam, hoş gördük hörmətli tamaşaçılar. Kəndimiz verilişinin bu dəfəki sayından sizləri mən Gülnar Yüzbaşıyeva salamlayıram. Verilişimizin bu dəfəki sayında biz üzümüzü tutmuşuq Şərur rayonunun aşağı və yuxarı Aralıq kəndlərinə. Bir növü şəhərdən seçilməyən bu kəndlərdə əhali necə yaşayır və nə ilə məşğul olur, daha ətraflı verilişimizdə izləyəcəksiniz. Odur ki, bizdən ayrılmayın. Qalx, qalx, unut torpaq. Dəyərli tamaşaçılarımız, sizi çox da intizarda saxlamaq istəmirəm. Əvvəlcə kəndin görüntülərindən azca izləyin, sonra söhbətimizə keçək. Aralıq dediyimiz bu kənd sənəddə sübutda aşağı və yuxarı Aralıq kəndləridir. İki qonşu, hətta qardaş kəndi nə ayırmaq, nə də seçmək mümkündür. Biz də ayırmadıq, elə iki kəndi də gəzməyə başladıq. Rəsmi məlumatları öyrənmək üçün kəndin rəsmilərinə müraciət etdik. Yuxarı Aralıq kəndi 372 təsərrüfatdan ibarətdir. 1276 nəfər əhalisi vardı. Əsasən əhalinin məşğuliyyəti kənd təsərrüfatı ilə məşğul olmaqdır. Yəni, müxtəlif növ kənd təsərrüfat məhsullarının əkilib becərilməsi taxıldır. Bilirsiniz, kartofdur, ikinci yemək hesab olunur. Ümumiyyətlə, qarğıdal olsun, soğan əkilir, arpa əkilir və
Demək olar ki, əhali əsasən kənd arıçılığıyla, heyvandarlığıyla məşğul olurlar. Demək olar ki, sırf kənd təsərrüfatı ilə əhalinin məşğuliyyəti birinci növbədə kənd təsərrüfatıdır. Kəndimizdə bilirsiniz ki, bir orta məktəb, tam musiqi orta məktəbi, mədəniyyət evi, kitabxana, Mamam Peşirman məntəqəsi fəaliyyət göstərir, Baytarıq Rabitə İdarəsi. Bəli, indi orada o dövlət idarələri hesab olunur, orada işləyən vətəndaşlar var. Buna baxmayaraq, bilavəsində indi bilirsiniz ki, hamımız kənd yerində yaşayırıq, hamımıza özəl olaraq özəlləşmə müddəti torpaqlar verilibdir və ona görə də əsasən də indi işləmələrinə, o dövlət içində işləmələrinə baxmayaraq, demək olar ki, əhalinin hamısı torpaqla məşğuldur, yəni kənd təsərrüfatı, bəli, zəhmətçi var. İndi kənd yerində yaşayırıqsa, kəndinin birinci məşğuliyyəti gəlir yeri, istər özü üçün, istər bazar üçün məhsul istehsal eləmək, əsas o ki, torpaq kənd təsərrüfatı məhsulları istehsal eləməkdir. Kəndimiz heç də şəhərdən seçilmir. Ümumiyyətlə, mən bir şey fürsətdən istifadə edib qeyd edeyim ki, Naxçıvan Qutasının tikinti, deyək ki, belə bir meydanına çevrilibdir. Bütün kəndlər abadlaşır, yollar çəkilir, bütün insanların işləmək üçün inzibati binalar, istər o ictimai yaşə binaları olsun, bütün Respublikanın bütün kəndlərində tikilir, buruculuq işləri gedir Respublikada. O cümlədən də 2005-2007-ci ildən bizim kənddə də buruculuq işləri başlayıb. Gördüyünüz kimi bütün istər inzibati binalar olsun, ictimai yaşa binaları olsun, yenidən qurulub, yaradılıbdır. Hər şey gözəl, hər şey qaydasında və bu gözəl bir haldır. Onu qeyd edeyim ki, çünki bilirsiniz, insanlar rahat yerdə oturanda, yaxşı yolda gedəndə, rahat iş yerində işini görəndə insanın əmək qabiliyyəti artır burada. İnsanın bir növü ora həvəsi artır, əmək qabiliyyəti artır. Bunlar hamısı insan amilləri üçün nəzərdə tutulan, görülən bir işlərdir. Bunlar hamısı insanlar tərəfindən qiymətləndirilir. Aşağı Aralıq kəndi şəhər rayonunun ən gözəl kəndlərindən biridir. Kəndimiz Arpa çayının sahilində yerləşir. Gözəl səfalı havası var. Gözəl münbit torpaqlarımız var. Kəndimizdə 80 hektardan artıq sahədə taxıl, kartof, qarğıdalı və tərəvəz bitkiləri becərilir. Bu il 10 hektardan artıq sahədə kartof sahəsi əkmişik. 10 hektar sahədən artıq sahədə soğan əkini üçün hazırlanmışdır. Axlarımız qazılıb, hazır vəziyyətə gətirilmişdir. Kəndimizdə 270 təsərrüfat var, 1000 nəfər əhalimiz var. Əhalinin əsas məşğuliyyəti kənd təsərrüfatıdır. Maldarlığına məşğul olurlar. 250 baş iri buynuzlu və 300 başa qədər xırda buynuzlu malımız var. Hər şey insanlarımız üçündür, insanlarımızın rifahına xidmət edir. Aşağı və yuxarı Aralıq kəndlərinin kənardan görünüşü başqa, amma içinə daxil olduqca, dolaşdıqca daha gözəl mənzərlər açıldı. Kəndlərin müasirliyi, təbiətin gözəlliyi, insanların əmək sevərliyi, bunlar birlikdə çox gözəl sintez yaradırdı. Bu yerdə dəyərli izləyicilərimiz bizim üçün maraqlı gəldi. Aralıq adının mənası nədir? Bu söz necə yaranıb? Kəndin ziyalısı Musa müəllim danışsın, biz də dinləyik. Aralıq kəndi Şərur rayonunun ən böyük kəndlərindən və ən müasir kəndlərindən biridir. Kəndimizin adı Arpa çayın qolları arasında yerləşməyi ilə bağlıdır. Belə ki, çay arasında yerləşdiyinə görə ona Aralıq adı vermişlər. Qədimlərdə kənd Xan Aralıq və Bəy Aralıq adlanırdı. Aralıq kəndi okean səviyyəsindən 800 metr hündürlükdə Şərur düzünün orta hissəsində yerləşir. Aralıq kəndi özünün məhsuldar torpaqları ilə həmişə diqqəti cəlb etmişdir. Kəndimizin insanları əməksevərdir. Onlar torpağa həmişə bağlı olmuş və torpağını əkib becərməklə məşğul olmuşlar. Və bunun nəticəsidir ki, Aralıq kəndindən 3 sosialist əməyi qəhrəmanı çıxmışdır. Bunlardan Bahar Talıbova, Abdullah Məmmədov və İsa Məmmədovu qeyd etmək olar. Aralıq kəndi özünün elm adamları ilə də fərqlənir. Dövlət orqanlarında çalışan çox sayda mütəxəssislər kəndimizin yetirməsidir. Ataların bir sözü var. Əkiblər yemişik, əkirik yesinlər.
Aralıq kəndində gördüyümüz yeni salınmış meyvə bağları bu misalı xatırlatdı bizə. Aralıq sakinləri bu ağacları əhməklə gələcək nəsillə yaşıllıq, təmiz hava, yayda sərinlik, payızda müxtəlif meyvələri miras qoymaq niyyətindədir. Deyim ki, artıq tinçlər arasında çiçək açanları da var idi. Bəs Aralığı digər kəndlərdən fərqləndirən özünə məxsusluğu nədir? Bunu bizə ən yaxşı kəndin ağbirçəyi deyər. Nə də olsa, illərini bu kənddə keçirib. Dünənini görüb, bu gününü yaşayan Qəmər nənəni ziyarətə getdik. Necə deyərlər? Həm ziyarət, həm ticarət. Mən elə anadan oradan bir olmuşam. Mənim anam da bir aldı, atam da bir aldı. Ben gəlmədə elə. Nə anam gəlmədi, nə atam gəlmədi. İkisi də bir aldı. Yəni yerli köhlü elə? Yerli köhlü, can sağlıq olsun. Xoşbəxtlik olsun. Ailədə mehribançılıq olsun. Biz bunu arzulayın. Bu kənd nəyi ilə seçilib məsələn, Aralıq kəndi? Siz doğulma, böyümə bu kənddənsiniz. Ha, və ömrünüzü burada da başa vurursunuz. Ha, burada da ömrüm. Yəni bu kəndin hər hansı bir özünə məxsusluğu, özəlliyi ha. Bizim üçün nəyini deyə bilərsiniz? Kəndimizin gözəlliyi belə gözəlliyidir. O vədə kəndimiz, qızım, 15-16 ev olub. İndi kəndimiz o qədər böyük, böyük kənd olub. Kəndimiz yaşadı, bir-birinə mehribandılar. Bir-birinə mehribandılar. Ya bu dağdan gəlmədi, ya bu yeridir, yox. Hamı qarşıq bir-birinə. Hamının sırfası bir atılar, mehribançılar. Ən əsası bizim kəndi seçən insanların bir-birinə qarşı mehribançılığıdır. Hamısı qaynayıb qarşıq. Xalqımızın ən qədim adət-ənlərindən olan Novruz bayramı ərəfəsində gələsən bu kəndə. Burada bayramı necə qeyd edirlər, maraqlanmayasan olmaz. Qəmər nənə bu sualımıza da duzlu nəzəli cavab verdi. Hələ üstəlik bizim üçün bir tapmaca deyib, xoş arzularını dilə gətirdi. 82 yaşlı Ağbirçək nənəmiz yeni gün, Novruz bayramı ilə bağlı keçirdikləri, ürəklərinin sinələrinə sığmadığı günlərin ölçüyə gəlməz hiss həyəcanını xatırladı. İndi Novruz bayramı ərəfəsidir. Bayramımızı da təbrik edirik. Məsələn, Novruz bayramında Aralıq kəndində hansı adət-ənənələr yerinə yetirilir? Aralıq kəndində bundan qabaq Novruz bayramında 20-si gecə il təhvil olacaq, 21-i Novruz bayramı olacaq. Onu da şən yola sanırdıq, öz qanıyırlar, üstündən hoplanırlar. Bundan qabaq yumurta boyurlar, yumurta döyüşürlər, yumurtanı qatara düzürlər. Belə eləyirsən deyəndə, hamı yığılırlar, belə düzürlər. Hellədirlər yumurtanı. Kimin yumurtası o yumurtanı birinə dəydi, o yumurtanın hamısı o yıxışdır. Bundan qabaqda əvlər alçaqdır, üstündə bacalar vardı. Uşaq çıxırdı damın üstə, bacadan şar sallayırdı. İndi bilmədin ki, uşaq kimdir. Ələ keçən, iydə də qoyan olurdu, ərik də qoyan olurdu, oturbuya, yumurta da qoyan olurdu. Bayram tövbəsi. Alma da, bayram tövbəsi. Çəkirdilər, çıxıb gedirdilər. İlafı çərçənbəsində. Kimin nəyə ehtiyac olurdu, gecədə qapardan qulaq asırdı. Qulaq verirdi, qulaq asırdı, görürüm, əvdə danışan, nətər danışır. Şad danışan, ona qəlbini açan, girirdi içəriyə. Deyirdi, Allah danırdı, səhv eləsin, necə gözəl danışdınız, niyyətim qabıl olacaq. Amma pis eşidən, işdən çıxıb gedirdi. Bax, bayram arasında hayran. Bax, indi tonqal qalanır. Ha, tonqalın üstündən atlanırıq, Hoppanı. Ağırlığı muğurluğu, ha, tüş boğdun üstündən, tökürüz. Bayramda torpaq uyanır, hamı əkin biçindən məşğul olur. Bu ateş, xakib var. Deyir, üçük bizə yağıdır, üçük cənnət bağıdır, üçük vurar gətirər, üçük vurar dağıdır. Həyən bildiyiz, tatlı, tapın görə, tatlıqdır. Üçük bizə yağıdır, yazdır, üçük cənnət bağıdır, yaydır, üçük vurar gətirir, payızdır. Üçü vurarıq dağılır qışdı. Üzür gülər olsun. Amin. Allah sizi də bizim başımızdan əskik eləməsin. Bayram ərəfəsi demişkən elə kəndlə bağlılığı olan, həmin gün orada olmaq imkanı olan nə qədər qohum əqraba, qol qanat vardısa, yavaş-yavaş yığışırdı kəndə. Kənd evi az qala hər il bir yeri təzələnən, bir böyrünə artırma-artırılan evdir bizim nəzərimizdə. Ancaq gördüklərim, düşündüklərimin tam əksi çıxdı. Hər tərəfdə tikilən bir-birindən yaraşıqlı evlər, hətta bir deyil, əksəriyyəti iki mərtəbəli müasir görünüşdə idi. Yeni tikilənlər isə onu deməyə əsas verdi ki, kənd əhalisi artır və kənd getdikcə böyüyür. Ancaq, görəsən, əvvəlindən belə imiş bu kənd?
bu sualı da vermədən keçə bilmədim. Çox əzab çəkmişik. Belə olmuyub. Kətlər belə olmuyub. Hamısı kərpiçdən bina, kərpiçdən yox, bəlkə də palçıqdan bina. Hörmə palçığından, tək-tək kərpiclə qoyardı. Daşınan bina qoymaq yoxdu. Kasıbçılıq idi. İndi görünə əzablar çəkmişik. Gecə ay ışığına bu yeri şumluyurduq. Zaten pişinin pişiflər buzağını çıxardılar, şumluyurduq. Səhər gəlirdi. Yeməyimizi çöldə yeyirdik. Yeməyimizi, çayımızı çöldə yeyirdik. Çox çətin idi, bir çətin var çətin. İndi bax, ondan sonra şükür Allah, hamı, adam var iki mərtəbə qoyub, adam var üç mərtəbə qoyub, adam var tək bir mərtəbə qoyub, daşdan qoyub. Dolanışıq yaxşıdır. Ümumiyyətlə, kənd kəlməsini eşidəndə insanın gözlərində canlanan mənzərə budur. Yaşıllıq, sakitlik, təndir çörəyi, malqara, orqanik meyvə, tərəvəz, ev toyuq cücəsi, mağar toyuq, saf və sərin su, bir-birlərini tanıyan insanlar, at beli, sıx meşələr və s. və ilaxır. Bu kimi gözəlliklər. Təbii ki, sadaladıqlarımız da var idi. Müasirlik isə daha çox üstələmişdi deyilənləri. Kəndi bir xeyli gəzdik. Həqiqətən də şəhərdən zərrəcəndə seçilmir. Yerə döşənən asfalt örtüyündən tutmuş, müasir ışıq dirəklərinə qədər var. Hələ məişət yaşı obyektlərindən söhbət etmirəm. Aralıqda bir xidmət, bir ticarət mərkəzi, qadın və kişi bərbəri, təsərrüfat malları və ət satışı mağazası var. Daha nə olmalıdı ki? Şəhərdə lazımımız olan, qarşımıza çıxan, gözümüzün gördüyü hər şey burada da var. Burada müasir rabitə sistemi də qurulub. Rabitə evində müasir elektron tipli ATS yaradılıb. Əhaliyə bank xidmətinin göstərilməsi təmin edilib. Həmçinin burada post terminal qoyulub. Mal Aralıq Post şöbəsi olaraq 346 abonentə xidmət göstəririk və post rabitə xidmətlərindən telefon abunə xərclərinin şəhərlər arası danışıq xərclərinin toplanması, yığılması və eyni zamanda bütün kommunal xidmətlər göstəririk. Deməli, o cümlədən qaz, elektrik, su haqlarının toplanması və bütün bu əməliyyatlar eyni zamanda post terminal və kompüter vasitəsilə həyata keçirilir. Deməli, post sahəsi olaraq bandrolların, bağlamaların qəbulu, göndərilməsi, eyni zamanda pul baratlarının qəbulu və göndərilməsi xidmətləri də göstərilir. Qazet və jurnallar da mütəmadi olaraq gəlir və eyni zamanda məktublar, qazet və jurnallar gəlir. Asfalt yolun solundan danışdım, sağa döndüm, şəhərdə belə az-az rast gəlinən yaraşıqlı bir məktəb binası bizi qarşıladı. Məktəbə daxil olmazdan əvvəl isə nəzərimizi idman meydançası cəlb etdi. Bizim gördüklərimizi siz də görün. Məktəb doğrudan da çox gözəl sərgəli idi. Düşündük ki, məktəbin binası belədir, görəsən burada tədris necədir. Şahidi də olduq ki, şagirdlər rahatça siniflərində dərslərini keçir. Yeni informasiya kommunikasiya texnologiyalarından dərslərdə istifadə edirdilər. İstər dəsbədəs kompüterlər, istər elektron lövhələr, istər fən qabinələri, istərsə də kitabxana. Bütün bunlar məktəblərin biliyinin artırılmasından mühüm olan halikdir. İlk məktəb olaraq 1930-31-ci tədris ilində 2 sinifli olmaqla başlayıb. Sonra 4 sinifli, 7 sinifli bu qaydada artıb. 1980-ci ildə yeni məktəb binası tikilib istifadəyə verildikdən sonra 10 illik məktəbə çevrilibdir. 10 illik sonradan 11 illik siniflərə keçid oldu. Aralıq kənd məktəbinin yetirmələri müxtəlif respublikanın, Azərbaycanın müxtəlif bölgələrində fəaliyyət göstərirlər. 2002-ci ildən sonra
Burada hərbi idman oyunları daha çox diqqət yetirdik. 2003-cü ildə bizim cəsurlar hərbi idman komandamız Azərbaycan birinciliyinə yer tutdu. Sonra 2002-ci ildən bu günə qədər hər il bizim məktəbimizi qutaran şagirdlərimizin 500-dən yuxarı bal toplayan şagirdlərimiz var. Yəni məzunlarımız ali məktəblərə qəbul olurlar, yüksək ali məktəblərdə təhsil alırlar. Deməli 2009-10-cu tədris ilində isə məktəbimiz o qədər yüksək nəticə göstərdi ki, Azərbaycan üzrə 50 məktəb içərisində biri də bizim məktəb oldu, ilim məktəbi adına layiq görüldü. Hörmətli prezidentimiz tərəfindən 10.000 manat pul mükafatı ilə mükafatlandırıldı. 2012-ci ildə noyabr ayının 5-də məktəbimizin açılışı oldu. Ötən dərs ilində 8 şagirdimiz ali məktəblərə qəbul oldu, 6 şagirdimiz kolleclərə keçdi, 2 nəfər şagirdimiz hərbi liseyə keçdi. Mən indi o aralardakı vaxtları demədim, hamısında bizdə həm hərbi liseyə, həm kollecə, həm də ali məktəblərə qəbul olan şagirdlər, məzunlarımız daha çox olur. Azərbaycan gəncləri, vətənin ümid yeri, Azərbaycan gəncləri, yurdun nurlu səhəri. Azərbaycan gəncləri, vətənin ümid yeri, Azərbaycan gəncləri, ilhamla irəli. Burada mədəniyyət sahəsində də uğurların sayı təqdirə layiqdir. Yaraşıqlı binaların birində mədəniyyət evi, klub, kənd kitabxanası, eləcə də uşaq musiqi məktəbi yerləşir. Son illər aralıqda mədəniyyət sahəsində bir çox işlər görülüb. 2007-ci ildə bizim mədəniyyət evi əsaslı təmirdən çıxmışdı. Oxarsan sevincli, oxarsan dövlətimizə, hökumətimizə minnətdarıq ki, bizə beləncə şərait yaradıb. Bizim o qədər demək imkanlarımız var. Hətta iş görməyə biz həvəslənirik. Demək bildiyimiz kimi Naxçıvanın iki emblemi var. Demək Gəmiqaya bir də Şərurun yallısı ilə tarixə düşdü. Biz Şərurların borcuna yallı həmişə düşür. Deməli tamamilə olaraq sərhəd bölgələrində kollektivimlə bir yerdə əsgərlərimizlə görüşürük. Hətta ən yüksəkliyi olan zirvə postunda, o postlarda əsgərlərlə bizim görüşlərimiz olur. Bayramları onlarla bir yerdə keçiririk. Fəxri fərmanlarımız var, iştirak edirik. Yəni, balaca bir kənd olsa da, rayona bərabər biz öz iş fəaliyyətimizlə yəni, cavab veririk. Çünki nəyə görə bu quruculuq nə əlaqədar? Bizə yaranan bu imkanlarla əlaqədar. İmkanlarımız çox böyükdür. Uşaq musiqi məktəbindən gələn bir-birindən maraqlı musiqilər bizi ora apardı. Vokal qrupunun bayram hazırlığı, balaca aşığın çaldığı saz havası bizi feyziyə belədi və musiqi məktəbini gəzməyə başladı. Şərurun Aralıqçı Uşaq Musiqi Məktəbi 1999-cu ildən fəaliyyət göstərir. Məktəbimizin 178 şagirdi var. Bu şagirdlərin məktəbdə tədrisi ilə 30-a yaxın müəllimimiz məşğul olur. Məktəbimizdə 7 ixtisasdan tədris olunur. Bu ixtisaslardan fortepiano, skripka, tar kamança, qorman, saz və nağrə ixtisaslardır. Məktəbimizin şagirdləri Muxtar Respublikada keçirilən müsabiqələrdə yaxından iştirak edir, rayon daxili tədbirlərdə iştirak edir, məktəb daxili
tədbirlərimizdə iştirak edirlər. Ümumiyyətlə, məktəbə şagirdlərin davamiyyəti ilbəil artır. Daha çox şagirdlərimiz milli musiqi alətlərinə meyil göstərir. Bundan yanaşı, həm də fortepiano, skripka alətlərindən tədrisimiz var. Həm dünya musiqisindən, həm milli musiqi alətlərindən şagirdlərimiz tədrisini mənimsəyirlər. Kənddəki səhiyyə problemləri də demək olar ki, bütünlüklə aradan qaldırılıb. Çünki müasir tibbi avadanlıqlar və ixtisaslı kadrlarla təchiz olunan kənd sahə xəstəxanasında əhalinin həm stasionar, həm də ambulator müalicə almaq imkanı var. Odur ki, azca başı ağrıyan yolunu buradan salır. Artıq kənd sakinləri öz xəstəliklərinə çarə tapmaq üçün Bakıya, yaxud da Türkiyə və İran İslam Respublikasına getmək ehtiyacını hiss etmir. Aralıq kənd xəstəxanası 2008-ci ildən fəaliyyət göstərir. 15 sərfəlik xəstəxanadır. Burada 7 terapevtik, 5 uşaq, 3 doğuş şöbəsi fəaliyyət göstərir. Bundan başqa xəstəxanamızda elektrokardioqramma kabinəsi, fizioterapevtik kabinə, ultrazvuk kabinəsi, laboratoriya, diş kabinəsi fəaliyyət göstərir. Yəni bu gün xəstəxanada müasir avadanlıqla təchiz olunmuş laboratoriya fəaliyyət göstərir. Bu laboratoriyada bugün biz hemoqramma, qan sayımını çox yüksək səviyyədə həyata keçirdirik. Artıq 3 ayda bu laboratoriya fəaliyyət göstərir, 300-ə yaxın xəstəmiz olub. Bundan başqa, diş kabinəsi müasir avadanlıqla təmin olunub. Yəni, elə bir bor maşının kənarında rengen, portativ rengen aparatı fəaliyyət göstərir və bu rengen aparatı vasitəsilə istənilən dişin slimkası çəkilir və slimkası çıxarılır. Kənd sakinlərinin xeyir və şər məclislərini keçirmələri üçün burada bir bina fəaliyyət göstərir. Eyni zamanda yenisi də başa çatmaq üzrədir. Əhalinin dini inanclarını yerinə yetirmək üçün gözəl məscid də var kəndin ərazisində. Burada taleyini kəndə bağlayanlar, yazı yayıb, payızı qışı kənddə yaşayanlar, ayağı torpaqdan üzülməyən əməksevərlər az deyil. Onlar ürəklə aralığa mənim kəndim deyə bilirlər. Əkirlər, becərirlər və bəhrəsini görürlər. Mövsümlə əlaqədar demək olar ki, hər həyatda iş gedirdi. Kimisi əkir, kimisi şırım açır, kimisi suvarırdı. Hörmətli tamaşaçılar, dediyimiz kimi aralıq kənd sakinləri də əsasən əkinçiliklə dolanırlar. Artıq mövsümdür, yəni yaz ayı başlayıb, mart ayıdır və havalar da çox yaxşı keçdiyindən artıq hər kəs kartof əkinlə başlayıb, elə Orucovlar ailəsində də qızğın iş gedir, onlar özləri üçün kartof əkinə həyata keçirir. Baxaq görək onların işləri necə gedir. Salam, mülküm. Özünüzü təqdim edin. Rafiq Orucov. Laf yaxşı, yorulmayasınız. Çox sağ olun. Kartof əkirsiniz? Bəli. Nə qədər əvvəl əkirsiniz? 3-4 hektarlıq ərazidə əkirik. Bu axırıncı 2 putdur. Qalan kartof yerimiz buradır. Bunu da qurtarmaq üzrəyik. Elə təkcə kartof əkini həyata keçirsiniz yoxsa? Yox, kartoşka olur. Bir də kələm əkini ilə də məşğuluq. 1 hektar, 2 hektarə qədər də kələm əkini əkirik. Bu sizin dolanışığınızı təmin eləyir? Bəli. Təqribən 70-80 tona yaxın kartoşka götürə bilirik. Satışını necə həyata keçirə bilirsiniz? Bəli, satışında kənd təsərrüfatı işçiləri üçün, əkinçilər üçün yer ayrıbdır. Orada məhsulumuzu sata bilirik yəni. Yəni kənd təsərrüfatı yarım markasında yarım markasında da satırıq, bəli. Və
Bəs bu soyduz zambarlar da yaradılıb ki, məhsulu qoyub sonra götürəsiz və yaxud onlara satasız. Necə istifadə edirsiniz? Bəli, istifadə edirik. Həm toxum olaraq da öz toxumumuzu da orada saxlaya bilirik. Əlavə də orada artıq kartoşkalarımızı orada saxlayıb sonradan satırıq. İndi bu toxumu hardan almışsınız? Bu toxumun bir hissəsini özümüz saxlamışdıq, öz əkinimizdən yerli toxum olaraq. Bir hissəsini də İqtisadi İnkişaf Nazirliyinin əli ilə İran İslam Respublikasından və Türkiyə Respublikasından gətirmişik. Yəni. Bəs indi sizcə məhsuldarlıq hansında daha yaxşı olur? Baxın, onu elə etdiyimiz qulluğa görə. Yəni, kartoşkanın incə bir məhsul olduğu üçün ona gərək çox yaxşı qulluq eləyəsiniz. Yəni. Becərmədən çox şey asırdı, bəli. Bu nədir səfirsiz? Həşəratlar üçündür, danaburnu üçündür. Kartoşka ziyan vericilər ziyan verməsin deyə onu əlaqəlir də danaburnu dərmanıdır. Yəni, bu toxumla bərabər səfirsiz ki, artıq zərər verir. Bəli, zərər vericilər kartoşka yaxınlaşmasın. İnsanlar bu qədər zəhmətkeş necə olar dedi. Həyətlərinin şumunu da özləri aparır, arlarına qulluğu da, hətta mal qaraya da baxırlar. Düzü, kəndin baytar həkimi də bu işdə yardımcı olur. Kənddə mal qaranın peyvəndi işinə baxıram, müalicə işinə baxıram. Fevral ayında 2 kilosu baş malda qarayarı həstənələrə qarşı peyvənd aparmışam. Ondan sonra 2 kilosu 3 baş malda nodoli dermatit xəstələrinə qarşı peyvənd aparmışam. Əlavə olaraq, bu yaxınlarda, xızabrinin heyvanlarda qarayarı xəstələrinə qarşı peyvənd aparacaq. Kənd üzrə 2 kilosu başa qədər mal var. 162 baş xızabrinin var, 240 qədər də limonuz var. Peyvənd işlərindən çox qara mal aparırıq, limonuz heyvanlarda aparırıq, xızabrinin heyvanlarda aparırıq, biz sözümüzü aparırıq. Kənd sakinlərinin aqregat, texnika sarıdan da çorluğu, çətinliyi yoxdur. Şumlayan, presliyən, dərman səpən və s. digər aqrotexnikalar var. Bu sarıdan olan olmayana da kömək edir. Bir sözlə, aşağı və yuxarı aralıq kəndlərində seyr etdiyimiz yaraşıqlı evlər, bol məhsuldan xəbər verən həyətlər, insanlarının gülər üzü bu qədim diyarda məskunlaşanların yaşayışından, güzərandan açıq-aşkar soraq verirdi. Ancaq deməyi özümə borc bilirəm ki, aralıq dağda daşda, torpaq altda, su dibində, ağac kökündə yatan həqiqətləri ilə hələ də bir sirdir. Biz də quş ötkünü kimi gəlib getdik bu kəndə. Dəyərli tamaşaçılarımız, sizə isə daha ətraflı gəlin özünüz görün deyirik. Hörmətli tamaşaçılar, bir kəndimiz verilişinin daha sonuna gəlib çatmış olduq. Bizə ayrılmış vaxt ərzində biz çalışdıq ki, Aralıq kənd sakinlərinin yaşayışından və həyat tərzindən sizlərə çatıraq. Və təbii ki, sizlərə göstərdikcə biz özümüz də tanış olduq və xoş təəssüratlarla ayrıldıq bu kənddən. Ümid edirik ki, sizin üçün də maraqlı dəqiqələr oldu. Növbəti bir verilişdə görüşmək ümidi ilə sizdən ayrılırıq. Sağ olun, sağlıqla qalın.